Pandemiyadan maddi vəziyyətə görə zərər çəkmiş dövlət və özəl iş yerlərində çalışanlara, o cümlədən işsizlərə ümumi olaraq 1 milyon 900 min insan üçün 397 milyon manatlıq vəsait ayrılacağı barədə göstəriş verilib. Bunu mətbuatı açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. O bildirib ki, vəziyyətlə əlaqədar sosial yardımlar 4 istiqamətdə aparılacaq. Bir dəfəlik ödəniləcək 190 manata gəlincə isə nazir bildirib ki, bu məbləği almaq üçün vətəndaş qeyd olunan şərtlərə cavab verməlidir. Bu ödəniş işsiz şəxs üçün nəzərdə tutulur. İşsiz şəxs məşğulluq haqqında qanuna əsasən qazancı, gəliri, işi olmayan əmək qabiliyyətli şəxsdir. Yəni, əmək müqaviləsi ilə çalışan şəxslər, sahibkarlıq fəaliyyətlə məşğul olan, yəni vöyni olan şəxslər, tələbələr, pay torpaq sahibləri, yəni bu kimi şəxslər bu işsiz şəxs kateqoriyasına daxil olmur. Yəni onların öz gəlir mənbələri var və bu kimi şəxslərin müraciət etməsi sadəcə işi gecikdirir və işi ləngidir. Ona görə də mən buradan səslənərək bildirmək istərdim ki, bizim apardığımız analizlər göstərir ki, müraciətlərin 60% bugünə məhz bu kateqoriyada olan şəxslərdir. Yəni, məşğulluq haqqında qanunu rəhbər tutaraq bir daha bəyan edirik ki, əmək müqaviləsi ilə çalışan şəxslər, sahibkarlıq fəaliyyəti ilə məşğul olan şəxslər, tələbələr, silahlı qüvvələrdə xidmət edən şəxslər, bu şəxslərin heç biri İşsiz şəxs statusu ala bilməz. Onlar qanunvericiliyə əsasən məşğul şəxs hesab olunur. Və onların da təminatı digər tədbirlərlə nəzərə tutulubdur. Məsələn, sahibkarlarla bağlı tədbirlər planının iqtisadi blokunda 304 min muzlu şəxsin, əlavə 300 min də fərdi sahibkarın dəstək mexanizmində nəzərə tutulubdur. Onlar öz dəstəklərini o mexanizmdə çərçivəsində əldə edəcəklər. Bu mexanizm isə məhz işsiz hesab ediləcək şəxslər üçün olan bir mexanizmdir. Və biz bu istənilən müraciəti elektron sistemlər üzərindən yoxlayırıq. Artıq son 2 gün ərzində biz 10 minlərlə müraciəti həm işlik portalında qeydən keçmiş və yeni gələn müraciətləri emal edirik və çox sürətli şəkildə də bunların yekun emal nəticəsində cavabları özlərinə təqdim olunacaqdır. Qeyd olmuş kateqoriyadan olan vətəndaşların qeydiyyatına gəlincə isə onlar həm onlayn, həm də yaşadıqları rayon üzrə yalnız ailənin bir üzvü üçün müraciət edərək qeydiyyatdan keçə bilərlər. Yəni bu deməli şəxslər hansılar ki qeyd etdiyim kateqoriyalara düşmürdülər, yəni işsiz şəxslərdir, onlar ilk öncə işsiz kimi qeydə durmalıdır. Qeydə durmağın 3 istiqaməti mövcuddur. Birinci istiqamətimiz e-sosial az portalında, sosial az portalında və ya e-sosial az portalında elektron xidmətlər bölməsində qeydiyyatdan keçməkdir. Biz burada bir sıra imkanlar yaratmışıq. Həm asan logini olan insanlar, elektron imzası olan insanlar birbaşa işsiz şəxs kimi özlərini qeydə sala bilərlər. Lakin elektron imzası və ya asan imzası olmayan şəxslər çətinlik çəkməməsi üçün onlar üçün də onlayn müraciət forması hazırlamışıq orada. Onlayn müraciət formasını doldura bilərlər. Sonradan məşğulluq mərkəzinin əməkdaşları onları işsizlik portalında qeydiyyatdan keçirəcəklər. Bu bir istiqamətdir, yəni e-sosial az portalı vasitəsilə olan istiqamətdir. Digər istiqamətimiz isə elektron hökumət portalı üzərindən olan istiqamətdir. Buradan da qeydiyyatdan keçmə imkanları mövcuddur. Amma nəzərə alaraq ki, bugün elektron hökumət portalı üzərindən bütün hökumət addımları, tədbirləri görülür. Oranı çox istifadə etməyə biz çağırırıq. Maksimum sosial az və sosial az saytlarından istifadə etməyə hər kəsi biz dəvət edirik. Əlavə olaraq bildirim ki, müvafiq qrafikdə elan olunubdur artıq və müraciətlərin daha rahat, daha sərbəst edilə bilinməsi üçün biz ölkəmizin müxtəlif rayonlarına müxtəlif günlər müəyyən etmişik. Sabah 4 gün ərzində bütün ölkə əhatə oluna biləcəkdir. Ayın 12-sindən etibarən isə bütün məhdudiyyətləri aradan götürəcək. Əlavə olaraq biz nəzərə alaraq ki,
bir sıra vətəndaşlarımızın internetə çıxış imkanları məhduddur. Onlar üçün də əlavə bir imkan yaradırıq və bütün rayon məşğulluq mərkəzlərində çağrı deməli mərkəzi, yəni telefon nömrələri vasitəsilə zəng edib öz fin nömrəsi, həyat yoldaşının fin nömrəsi barədə məlumatlar təqdim etməklə məşğulluq mərkəzi əməkdaşlarından bu müraciətin edilməsi şəraiti yaradılıbdır. Məşğulluq mərkəzinin əməkdaşları artıq təqdim edilmiş məlumatı müvafiq sistemlərə daxil edəcəkdir və bu vətəndaşın işsiz kimi qeydiyyata düşmək hüququnun olub-olmadığını araşdıracaqdır.